Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Hər zaman olduğu kimi Gəncə kəndinin ucuz maşınlar bizdə. Bu günlərim sizlərə 2009-un Şadmanını 25.000 manata deyilən bu maşınımız sedanla barter olunur. Ünvanımız Gəncə şəhəri Yarmarkanın yanı. May ayının 14-ü çəkdim paylaşım. İnşallah buna vaxt bir ay qoysaq bəs eləyər. Nə bilim 10 gün qoysaq may ayının 25-nə qədər bəs eləyər. May ayının 25-nə qədər vaxtı var. May ayının 25-dən sonra inşallah satılar o vaxta kimi, ondan sonra da heç kəs əlaqə saxlamaz. Deməli, maşınımızdan yəni tam elə anlayışım olmadığından bir dənə bildiyim nədir? 2009 25.000 manat sedan maşınında barter olunur. Ünvanımız isə Gəncə şəhərində Yarmarkanın yanı. Təbii ki, hər zaman olduğu kimi ən ucuz maşınlar bizdə. Və əlaqə nömrəsi 077 735 28 88. Təkər sayı 12 dənədir. Belə bir maşınımız kimə lazımdırsa da elə bizimlə zəhlə, WhatsApp-la yox, zəhlə əlaqə saxla, ya da gəl birbaşa danış, real razılaşaq get. 2009-cu il belə bir Şadmanımız. Salon zat göründüyü kimidir. Bu maşın haqqında bilmədiyimə görə, o bəziləri kimi axılıma gələni də demək istəmirəm. O yalanla maşından anlayış olmayıb, maşın haqqında danışırlar, ey maşın bağ belə çiçəkdir, güldür, yox. Ya get denən aparıcılıq, nə elə aparıcılıq işdə. Ya da ki, qardaş, özünü gətirib soxma da, anlamırsansa gəlib bu cəmaatı anladıq, maşın haqqında yalanla məlumat vermə. Güldür, çiçəkdir, sonra aparır, yazığın əlində açılır. Deyir, bax, hanı gülün çiçəyinə tez qurudu. Nəysə, gözəl qardaşım, çox söhbətdən sonra kimə belə bir maşın lazımdırsa gəlsin. Başqa heç nə bilmədiyimdən bu maşın haqqında başqa heç bir söz deyə bilmərəm. Sadəcə çəkib göstərdə bilərəm. Anlayışı olan, özünə lazım olan gəlsin qardaş, alsın, aparsın, gəlsin də birbaşa qoşacam, burada özü danışacaq. Sadəcə bizə 200 manat salon haqqıdır. Bir də bu yerimizi burada çox tutduğuna görə təcili satmalıyıq. İndi bilmirəm, kim baxdı, kimə lazımsa gözəl qardaşlarım, gəlib alıb apara bilərsiniz. Ünvanımız isə bax buradadır. Yaxınlaşırsınız birbaşa salonumuza. Bax, salonumuza yaxınlaşırsınız birbaşa. Gözəl qardaşım, elə soruşsanız burada deyəcəklər. Hər avtomobillərimiz də var və qulluğunuzda, gözəl qardaşlarım. 10.000 manata bax belə meyğan gətirmişik. 10.000 manat, at belidir, tam içi ideal yığılıbdır, çox təcili satılır. 10.000 manat ver, gəl apar. Da bundan ayrı nə maşınlar deyim sizlərə.